Həzrəti Adəm Peyğəmbərin hekayəsi müqəddəs Qurani Kərimdə bir çox ayə və surələrdə zikr olunur. Bəqərə surəsi, Əraf surəsi və Sad surələrinin ayələrində bu barədə mütəal Allah geniş bəhs edir. Bəqərə surəsi 30-cu ayədə Allah Teala buyurur: "Xatırla ki, sənin Rəbbin mələklərə dedi: Mən yer üzündə bir xəlifə yaradacağam." Hər şey Allahın Adəmi yaratmağa iradə etməsi ilə başlayır. Mən yer üzündə bir xəlifə yaradacağam. Burada dərhal bir sual çıxır. Həzrəti Adəm ilk insan idi, yoxsa Adəm əleyhissalamdan əvvəl də insanlar mövcud idi? Əhl-i-Beyt əleyhissalamın hədisləri açıq şəkildə buyurur: çoxlu Adəmlər və çoxlu məxluqatlar olmuşdu. Cabir ibn Yəzid nəql edir: Mən İmam Muhammed Baqir əleyhissalamdan Qaf surəsi 15-ci ayədə zikr olunan "Axı biz ilk yaradılışdan yorulmadıq. Onlar isə yeni yaradılış barəsində şək içindədirlər." İmam əleyhissalam buyurdu: Ey Cabir, bu ayənin təfsiri budur ki, Allah bu aləmi və bu məxluqatı məhv etdikdən sonra cənnət əhlini cənnətə, cəhənnəm əhlini cəhənnəmə yerləşdirər. Və sonra bizim aləmimiz kimi olmayan yeni bir aləm yaradacaq. Kişi və qadın cinsinə bölünməyən yeni məxluqat olacaq. Onlar Allaha ibadət edəcək, onun təkliyini ucaldacaqlar. Onlar üçün bu yerdən fərqli bir yer, bu göydən fərqli göylər yaradılacaq. Ola bilər sən düşünürsən ki, Allah yalnız bu dünyanı və bu bəşəriyyəti yaradıb. Əsla, Allaha and olsun, O min aləmlər və min Adəmlər yaradıb. Sən isə onların ən sonuncusundansan. Şeyx Səduq Tövhid kitabı Əl-İradə vəl-Məşiyyə babı, hədis 328, səhifə 277. Müasir elm də bunu təsdiq edir ki, biz ən sonuncu insan növüyük, Homo sapiens, və bizdən əvvəl bir neçə insan növləri mövcud olmuşdu. Deməli, milyonlarla Adəm olmuşdur. Burada əlbəttə ki, milyon yalnız rəmzi bir rəqəmdir. Və mələklər Allah Taalaya dedilər: Orada fitnə fəsad törədəcək, qan tökəcək bir məxluqmu yaradacaqsan? Mələklər niyə belə soruşdular? Mələklər insanın qan tökəcəyini hardan bilirdilər? Çünki onlar artıq yer üzərində Adəm əleyhissalamdan və insanlardan əvvəl yaşayan cinlərin və nəsnasların fəsadlarının şahidi olmuşdular. Nəsnaslar insana bənzər, fəqət insandan fərqlənən başqa bir məxluqlar idi. Şeyx Səduq İlal-ü Şərayə kitabında İmam Cəfər Sadiq əleyhissalamdan nəsnaslar haqqında nəql edir. Onlar iri cüssəli, yekəpər, fəqət tək ayaqlı bir məxluqlar idilər. Mələklər onların etdikləri fəsadları, fitnələrin şahidi olduğu üçün Allah Taalaya belə bir sual verirlər. Sən yer üzərində qan töküb, fitnə törədən bir məxluqmu yaradacaqsan? Mütəal Allah cavabında buyurur: Mən sizin bilmədiyinizi bilirəm. Mələklər nəyi bilmirdilər? Mələklər bilmirdilər ki, Allah bu yaratdıqlarının belindən, onun nəslindən peyğəmbərlər, nəbilər çıxaracaq. Onun nəslindən Əhl-i-Beyti, Muhammed və Ali Muhammedin ailəsini çıxaracaq. Və onlar sonda bu yer üzünün varisi olacaq və yer üzünə hakim olacaq. Allaha ibadət edəcəklər. Allah məna aləmində mələklərə haqqın zəfərini göstərəndə
mülklər səltənətini və yerin cənnətini İmam Mehdinin zühurundan sonra cahanşumul hakimiyyəti mələklərə göstərəndə mələklər sustular və dedilər: həqiqətən də sən bizim bilmədiklərimizi bilirsən. Sonra Adəm yaradılmağa başladı. Adəm sözünün mənası ədm sözündən götürülür. Torpağın üst qatına deyilir. Allah Həzrəti Adəm əleyhissalamı torpağın üst qatından yaratdığı üçün onu Adəm adlandırdı. Biz burada Adəmin yaradılışından sonra yeni bir obrazla qarşılaşırıq. İblis. Kim idi iblis? Allah Teala Qurani Kərimdə Kəhf surəsi 50-ci ayədə iblisin cin nəslindən olduğunu buyurur. İmam Sadiq əleyhissalam buyurur: İblis mələklərin qoşununda idi, amma onların mahiyyətindən yaradılmamışdı. Çünki Allah Adəmdən əvvəl də məxluqat yaratmışdı və iblis onların arasında yeryüzünün hökmdarı idi. Lakin onlar itaətsizlik etdilər, fitnə fəsad törətdilər, qan tökdülər. Allah mələkləri göndərdi, onlar həmin tayfanı öldürdülər və iblisi göylərə qaldırdılar. İblis isə Adəm yaradılana qədər mələklərlə birlikdə Allaha ibadət etdi. Bəzi rəvayətlərdə iblisin əsl adının Haris olduğu və qovulduqdan sonra iblis adlandığı qeyd olunur. Əhl-i Beyt əleyhissalamdan bizə yetişən mütəvatir xəbərlərdə varid olub ki, iblisi qovulmamışdan əvvəl Allah dərgahında Əzazil adı ilə çağırırdılar. Əzazil Allahın əzizi deməkdir. İblis Allaha 6000 il ibadət etdi ki, onun 4000 ilini səcdədə qaldı. Və bu ibadətinin sayəsində Allah Teala onu Əzazil adlandırdı, ta ki Həzrəti Adəm yaradılana qədər. Bəqərə surəsi 34-cü ayədə buyrulur: biz mələklərə Adəmə səcdə edin dedik. Onların hamısı səcdə etdi. Yalnız iblis istisna. O təkəbbür göstərdi və kafirlərdən oldu. Burada diqqət yetiriləcək incə bir məqam var. Allah Teala buyurur, iblis kafir oldu. İblis Allah Teala'nın zatını inkar etməmişdi və Allaha şərik qoşmamışdı. Fəqət Allah Teala'nın xəlifəsinə təzim etmədiyi üçün Allah Teala iblisə kafir dedi. Biz gələcək növbəti videolarımızda bu haqda iblisin ictihadı haqqında geniş danışacağıq. Beləliklə iblis Allaha itaətsizlik göstərdi, ilk günah, ilk təkəbbür meydana gəldi. Allah ona dedi: ey iblis, mənim öz əlimlə yaratdığıma səcdə etməyə sənə nə mane oldu? Sən təkəbbür göstərdin, yoxsa özünü alilərdən hesab etdin? Sad surəsi 75-ci ayə. Burada alilər, səcdədən azad olan varlıqlar kimlər idi ki, Allah Adəmə səcdə olunmağını əmr etdikdə o alilər istisna idi və iblisə də buyurur ki, yoxsa sən də özünü o alilərdən hesab etdin. İblis səcdədən imtina etdi. Allah buyurdu: oradan xaric ol. Sən həqiqətən qovulmuşsan. Cəza gününədək üzərində mənim lənətim var. Sad surəsi 77-78. İblis əvvəlcə möhlət istədi. Allah Teala ona məlum günə qədər möhlət verdi. Sonra iblis dedi: mənə Adəmin övladları üzərində hakimiyyət ver. Allah buyurdu: sənə verdim. Dedi: qan kimi onların damarlarında axım. Allah buyurdu: verdim. Dedi: hər bir övladın yanında mənim 2 övladım olsun. Mən onları görüm, amma onlar məni görməsinlər. İstədiyim surətdə onlara görünüm. Allah buyurdu: verdim. İblis dedi: ey Rəbbim, daha da artır. Allah buyurdu: onların sinələri sənin və nəslinin yurdu olsun.
İblis dedi. Yetərlidir ey Rəbbim. Sonra İblis dedi, İzzətinə and olsun. Mən onların hamısını azdıracağam. Yalnız sənin sadiq bəndələrin istisna. Sad surəsi 82-83. Onlara qabaqdan, arxadan, sağdan və soldan yaxınlaşacağam. Onların çoxunu şükür edən görməyəcəksən. Əraf surəsi ayə 17. Ravi İmam əleyhissalamdan soruşdu. İblis niyə Allahdan bu qədər şey istədi? İmam əleyhissalam buyurdu. Onun bir əməli var idi ki, Allah ona görə mükafat verməli idi. Ravi soruşdu. O nə idi? İmam buyurdu. 4000 il ərzində göydə qıldığı 2 rəkət namaz. Allah ədalətlidir. Ona görə də iblisin ibadətlərinin mükafatını bu dünyada verdi. Bəs Adəmə nə verildi? İmam Sadiq əleyhissalam buyurur. Allah iblisə bunları verdikdən sonra Adəm dedi, ey Rəbbim, sən iblisə mənim övladlarım üzərində hakimiyyət verdin. Onların damarlarında qan kimi axmasına icazə verdin. Mənim və övladlarım üçün nə verəcəksən? Allah buyurdu, sizə bir pis əməlinizin qarşılığında yalnız bir cəza yazılacaq. Bir yaxşı əməlinizə isə 10 qat savab veriləcək. Adəm dedi, ey Rəbbim, artır. Allah buyurdu, sizə tövbə qapısı açıq olacaq, ta ki can boğaza gələnə qədər. Adəm dedi, ey Rəbbim, artır. Allah buyurdu, mən bağışlayaram və mən sorğuya çəkilmərəm. Adəm dedi, mənə kifayətdir. Beləliklə iblisin silahı odur ki, hər bir insanın yanında 2 şeytanı vardır. Onlar insana təsir edirlər, onu görə bilirlər, amma insan onları görmür. İblis lənətlənib qovulduqdan sonra Adəm cənnətdə yerləşdirildi. Bəqərə surəsi 35-ci ayədə oxuyuruq. Ey Adəm, sən və zövcən cənnətdə yaşayın. Orada istədiyiniz yerdən bolluca yeyin. Lakin bu ağaca yaxınlaşmayın. Yoxsa zalimlardan olarsınız. Burada sual yaranır. Həzrəti Adəmin məskunlaşdığı cənnət hansı cənnət idi? Qiyamətdən sonra möminlərə vəd olunan cənnət? Ümumiyyətlə cənnət ərəb dilində bağça, bağ mənasını verir. Sözün kökü cənindir. İmam Sadiq əleyhissalam bu barədə buyurur. Əgər Adəm axirət cənnətində olsaydı, heç vaxt oradan çıxarılmazdı. Çünki axirət cənnətində insanlar əbədi qalacaqlar. Deməli, Adəm əleyhissalam vəd olunmuş axirət cənnətində qərar tutmamışdı. Hətta bəzi rəvayətlərdə gəlir ki, həmin cənnət bu dünyada idi. Hətta Kufə yaxınlığında olduğu da qeyd olunur ki, bunlar çox zəif mənbələrdir. Əhl-i-Beyt əleyhissalamdan bizə yetişən mütəvatir hədislərdə bu ayənin təfsiri barəsində buyurulur. O cənnət yer üzündə deyildi. Fəqət axirətdə vəd olunmuş cənnət də deyildi. Əhl-i-Beyt əleyhissalamdan varid olan bir çox hədislərdə qeyd olunur ki, Allah Taala cənnətdən onları qovarkən Adəmi Seylona, indiki Şri Lankaya, Həvvanı isə Hicaza, Cəddə ərazisinə atdı. Və ondan sonra da həmin o ərazinin adı Cəddə, yəni nənə adlandırıldı. Bəs o qadağan olunmuş ağac nə idi və Adəm əleyhissalamın günahı nədən ibarət idi? Bu barədə növbəti videolarımızda cavab verəcəyik. Salam olsun, salama layiq bəndələrə.